Bu günləri Brawl Stars'ımda bir vlog videosu çəkirəm. Brawl Stars oynayacaq. Sizə hesabımı göstərəcəm. Öz ana hesabımı biraz oynayacaq. Kupa kasacaq. Prestijlər, zadlar eləməyə çalışacaq. Və dostlar, Nolinə 10 dənə kutu açmışam. Amma hayf ki, Nolinə hələ də ala bilməmişəm. Nolin efsanevi karakterdir. Çox sevdim Nolini. Və sizə bir dənə şey demək istəyirəm. Sizcə burada hansını seçim? Məncə də Ember seçim. Surge açaram. Crow, Cindy istəmirəm. Ember istəyirəm. Nəsə dəyişiklik olsun hesabımda. Nəysə, indi isə mən nə etmək istəyirəm? Mən Chester'ə prestijə kasmaq istəyirəm. Gördüyünüz kimi 9 dənə prestijim var. Edgar'ı prestij eləmişəm. İndi Spike'ına şeyləni prestij eləyirəm. Hansı karakterə prestij eləmək istəyirdim? Chester'ı. İndi Shell'imizi seçək. Shell'i. Gördüyünüz kimi Siber Shell'i kostümünü çıxarda bilmişəm. Buradan seçirik. Düello. Və karakterlərimiz bu olacaq. Shelly, Spike, Chester. Shelly'ni ona görə seçirəm ki, çünki həm prestijçiyə qazanım, həm də çox qəşəng karakterdir. Yaxından gedib sıralı ulti ilə öldürə bilirik. Və Spike-la oynayacağam. Bir də Chester'ı kasıram, çünki Chester də xoşdur. Spike da ən sevdiyim karakterdir, favori karakterimdir. Burada da görə bilərsiniz. Spike. Ünvanımızı da qəşəng qoyaq. Ortamın havalısını qoyaq. Bilmiyə aiddir. Göstərim. Ortamın havalısını. Çalışıram çoxlu prestij qalsın və mənim məqsədim prestijdə bunu qazanmaqdır. Savaş kartı. Haradaydıq? Nətə baxırım? Hə, bəli, tapdım. Mən bunu almaq istəyirəm. Çox qəşəngdir. Hələ ki, prestij bir şeyindəyəm. Yəni, 9 prestijim var. Nəysə, getdik. Ya Allah. Bəli, dostlar, başladıq. Qabağa da şey gəlibdi. Meg, Koro şeydir. Biraz problemdir. Amma biz yenə də bunu öldürməyə çalışacaq. Ayda yanına getməməliydim. Aksesuar bastı. Aksesuar bastı. Çox ehtimalla uzacaq. Can. Canım çox azdır. Ultimi gərək işlətməzdim. Nəysə, Spike'la məncə öldürə bilərik. Girdiyimiz birinci maçı da uduzmayaq da. Aksesuar bastı. Aksesuar bastı. Canı full udacaq. Aksesuar bastı. İnternet. Ultiyi bastım. Artıq bura gələ bilməyəcək. İnternet getdi. Başladıq. Otis 8 bit Piper gəlibdi. Otis'i şeylə almaq ehtimalımız var. Çalış. Davay. Azdı. Can azdı. Ayda ultini çatdırsaydım öldürə bilərdim. Nəysə, Spike'la məncə öldürərik. Atacaq. Atdı. Aksesuar boşa getdi. Mənim də ultim boşa getdi. Dəyirdik. Belə şeylər. Aksesuar bassaydım məncə öldürə bilərdim. Can hoppanaq. Duman gəlir. Aksesuar. İnternet getdi. Ulti bastı, uduzduq. Bu maçı da uduzduq dostlar. Çünki internet çox zəifdir. Məni bağışlayın. Yaxını getməz. Getsəm onu da öldürə bilərəm, amma o da məni öldürəcək yaxını getsəm. İkinci maçımıza girdik. Oy, qabağa Kit gəldi. Miko, Kit, Leon. Məncə bu maçı udacaq. Çünki Miko çətindir. Miko'nu tapdıq. Miko qaçır. Miko qaçma. Miko onsuz da öldürəcəm. Ya öləsən, ya da öləsən. Mənlə məzələnmə. İndi alan daralacaq, mən səni öldürürüm. Qoy gözləyək, alan daralsın. Alan daralmanı gözləyək. Yalandan oynayır. Gördüyünüz kimi öldürdük. Kiti məncə öldürə bilməyəcək. Amma üstümüzə hoppansa öldürə bilərik. O da ultisi yoxdur, amma da olacaq. O da hoppanacaq, mən də onu öldürəcəm. Bu arada da aksesuar basıb qaçır. Hara qaçırsan ha? Ha, bura qaçır. Tez. Gördüyünüz kimi ulti bastım və öldürdüm. İndi Leon qaldı. Leonu öldürmək asandır. Qabaqdakıdır. Və 1v3 Shelly ilə yenə udduq. Öl ana kitlə öldürəmədi Shelly'ni. Üçüncü maçımıza girək. Üçüncü maçımıza girdik. Uje Edgar'a gəlməyə başladı. Piper, Mina, Edgar. Piper öldürmək məncə çətin olacaqdır. Baxsana uşaq. Bir dəfə qoy öldürür. Bir dəfə qoy öldürür. Bax öldürəcəm, niyə şov edəcəm? Bax niyə şov edəcəm, öldürəcəm. Mən nədən qaçmaq var? Və nədə qaçdım? Ulti getdi, amma yenə də 231 candan öldürə bildim. Mina var, Mina çətindir. Mina çox hasar vurur. O nə idi? Aksesuar idi, hə. Mina çox hasar verir. Mina çox hasar verir. Ucacıq. Ucacıq. Amma canını öldürməyə çalışır. Öldürdü. Aksesuar basmaq istəyirdim, öldürdü. Basa bilmədim. Neyse, səni Spike'la öldürməyə çalışacağım. Səni Spike'la öldürəcəm. Spike'la. Ən sevdiyim karakterim. Dəydirməyə çalışıram. Yıldız gücümlə bir yerdə çox asan deyil. Və öldürdüm. İndi isə Edgar qaldı. Challenge'ımı bozdum. Ona görə səni öldürəcəm. Mən ona qüsur basmadım, ona qüsur basıb yanıma gələcək. Ehtimal çoxdur. Nə? Səni Pierce'lə öldürürəm. Pierce'ə də hiperim yoxdur deyə boşa getdi hiper. Hoppanacaq. Öldük. Edgar toksiklik eləyirik. Edgar olmasaydı udardıq. Neyse dostlar. Kanalımı abone olup beğenmeyi unutmayın. Gələnki videoda necə videolar istəyirsiniz yoruma yazın. Əgər bu videoya 20 like gəlsə, belə videolar tez-tez gələcək. Brawl Stars videoları, challenge'lar, zatlarla bir yerdə. Sağ olun, salamat qalın.